Salam əziz şagirdlər, bugün sizə Aprin jurnalının sonuncu nəşri olan 9 illik baza üçün nəzərdə tutulan maddi suallarının qrammatikasını izah edəcəm. Bildiyiniz kimi 9 illik bazadan buraxılış imtahanına 10 qrammatika, hansı ki bu 10 qrammatika 5-9 sinif proqramını əhatə edir, 2 mətin, hər mətin üzrə 8 qapalı test şəklində 2 açıq yazılı şəkildə sual gəlir. Baxaq qrammatika suallarına. Qrammatika suallarının birincisi fonetikaya dairdir. Sxemdə sual işarəsinin yerinə yazıla bilən sözü müəyyən edin. Baxaq. Bu tip testləri işləyən zaman asandan çətinə doğru çıxdaş etməklə rahatlıqla seçə bilərik. Yazılışı və tələffüz arasında 4 fərqli məqam var. Bütün hecaları sətirdən sətirə keçirilə bilər. 4 hecadan ibarətdir. Ahəng qanunu gözlənilib. Ahəng qanunu rahatlıqla müəyyən edə bilərik. Çünki sözün ahəng, vurğu və hecasını yazılı formasının üzərində apardığımız üçün burada ahəng gözlənilib deyirsə ə inci a qalın, burada gözlənilməyib deyini çıxdım. 4 hecadan ibarət deyirsə təəssüflə sözündə eynicilə sait qoşalığı olan sözlər tələffüz zamanı ənin biri düşür, digəri uzun tələffüz olunur. Qoşası da fərqlənmə yoxdur. Azərbaycan dilində 4 samit qoşası var ki, q, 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 p, p, t, t. Onlarda hər zaman qoşa olanda fərqlənmə var. S-da fərqlənmə yoxdur. L-də nən kimi tələffüz olunur. Nəticədə ənin biri düşdüyü üçün yerdə 3 sait qalır və heca da saitin sayının aslı olduğu üçün bu da 3 hecalıdır. Bu səbəbdən bu variantı da çıxdı. Sonra sərtliklə sözündə sərtliklə nəticədə 3 sait var. Deməli, bu da 3 hecalıdır. Çıxdım. Qaldı A və C variantı. Bunların tələffüzünü yazıb və təhlili ona müvafiq davam etdirməliyik. Deməli, çətinliklə sözü bu formada tələffüz olunacaq. Çətin, nix, nən. Söz sonunda Q hərfi özündən sonra samitlə şəkilçi və yaxud da heç bir şey gəlməsə Q, İx səsini verəcək. Lalə isə nandan kimi tələffüz olunan şəkilçilərdəndir. İgidliklə sözündə isə İgid, Dix, Nən. Baxaq burada. D, T-ya keçdi 1, L, D-ya keçdi 2, Q, İx-ə keçdi 3, L-da nən kimi tələffüz olundu. Burada fərqli məqamların sayı 5. Deməli, bizə fərqli məqam sayı lazım idi 4, o zaman müvafiq olaraq düzgün cavab olacaq A variantı. Keçək test 2. Danışanda bir çox müsbət cəhətlər müşahidə olunurdu cümləsinin ilk sözü ilə bağlı yanlış fikirdir. Danışanda nə zaman bir çox müsbət cəhətlər müşahidə olunurdu? Danışanda hər bir vəziyyətdə tabeliyyə əlaqəsinin aslı tərəfidir. Bizə yanlış fikir lazımdır. Tabirli əlaqəsinin asıl tərəfi olması danışanda müşahidə olunurdu. Nə zaman müşahidə olunurdu? Zaman zərfliyi ilə xəbər arasında tabirli əlaqəsi var. Tabirli əlaqəsində birinci tərəf asılı, ikinci tərəf əsas olur. A variantı düzdür, çıxdım. Cümlə üzvləri baxımından iki cür təhlil edilə bilər. İki cür belə təhlil edilə bilər. Danışanda sözü bir anda feili bağlama şəkilçisi olub, danışmaq sözün kökü anda feili bağlama nə zaman sualına cavab verib zaman zərfliyi vəzifəsində işlənə bilər? Bir də danışan feili sifəti, danışmaq feilindən danışan feili sifət, feili sifət isimləşir, da yerlik halda işlənir. Elə olan zaman isə danışanda bir çox cəhətlər müşahidə olunurdu. Burada isə kimdə bir çox cəhətlər müşahidə olunurdu sualına cavab verir. Bu məqamda isə tamamlıq, yəni cümlə üzvləri baxımından iki cür təhlil edə bilərəm. Bir feili bağlama şəkilçisi kimi götürüb zaman zərfliyi deyirəm. Bir də feili sifət şəkilçisi yerlik halda işlənib, kimdə sualına cavab verib tamamlıq vəzifəsində işləndiyini deyə bilərəm. Deməli, B variantını çıxdım, düzdür. Hərəkətin obyektini yaxud zamanı hesab oluna bilər. Bəli, əgər zaman zərfliyi və tamamlıqdırsa, obyekt tamamlıq, zaman zərfliyi də zaman ola bilər. Ən azı iki nitq hissəsinin xüsusiyyətini daşıyır. Əgər ki, burada feili bağlama deyirəmsə, feili bağlama feil və zərfin xüsusiyyətini daşıyır. Feili sifət deyirəmsə, feili sifət
Feil və sifətin xüsusiyyətinə daşıyır, çıxdım. Qaldı E variantı niyə? İstənilən vəziyyətdə aid olduğu şəxsi müəyyən etmək mümkündür. Aid olduğu şəxsi müəyyən etmək mümkün deyil. Danışanda, biri var o danışanda, biri var sən danışanda. Yəni sən və yaxud da o. İki və üçüncü şəxsi əlavə edə bildiyim üçün qarşısına bunu dəqiq müəyyən edə bilmirəm. Bu səbəbdən 2-də düzgün cavab olacaq E variantı. Baxaq növbəti testə. Test 3. Eyler diaqramına əsasən testə diqqət etməliyik. Testə baxaq. Fərqləndirilmiş sözlər əsasında diaqramdakı doğru fikirləri müəyyən et. Uşaq güləndə dünya da gülər. Tərbiyədə ən böyük səhv tələskənlikdir. Biz doğru fikirləri götürməliyik. Gülər xəbər. Kim gülər? Dünya gülər. Dünya nə zaman gülər? Uşaq güləndə gülər. Burada subyektdir, mübtəda deyil. Bəli, subyekt insan anlayışı bildirdiyi üçün, iş icra etdiyi üçün, amma mübtəda deyil. Niyə? Çünki cümlənin mübtədası dünya sözüdür. Və uşaq güləndə feili bağlaması ilə tərkib yaradır. Feili bağlamanın aslı tərəfində nə zaman sualına cavab verir? O zaman biri doğrudur, götürürəm. Subyekti, insan anlayışı, mübtəda deyil. Bəli, çünki zaman zərfliyinin aslı tərəfi. Cümlənin ikinci dərəcəli üzvüdür. Əşya məzmunu bildirir. Xeyr, ikinci dərəcəli üzvü tək uşaq sözü deyil. Uşaq sözü güləndə feili bağlaması ilə birləşib cümlə üzvü olur. Ona görə tək uşaq sözünü cümlə üzvü götürə bilmərəm. İkini çıxıram. C getdi, E getdi. Cümlənin baş üzvüdür. Dediyim kimi uşaq müstəqil cümlə üzvü olmadığı üçün. Üçdə verilən fikri aid edə bilmərəm. Onda üçü çıxdım. Biri götürdüyüm üçün cavab D variantı alınır. Amma niyə? Mübtədadır, subyekt deyil. Baxaq, tərbiyədə ən böyük səhv tələskənlikdir. Tələskənlikdir xəbər. Nə tələskənlikdir? Səhv tələskənlikdir. Mübtədadır, amma subyekt deyil. Bəli, subyekt insan olmalıdır, işi icra edən insan. O zaman düzgün cavab həqiqətən də D. Niyə bəs 5 olmasın? İsimlə ifadə olunub. Uşaq da isimdir, səhv sözü də isimdir. 5-dəki fikir ortada yazılmalı idi ki, doğru hesab olunsun. Diaqramın tələbinə uyğun. Deməli, düzgün cavab D variantı. Keçək test 4-də. Cümlədə iki məqamda durğu işarəsi buraxılmışdır. Bunu nəzərə alaraq tün qarı hərflərlə yazılmış sözlə bağlı doğru fikri müəyyən edin. Sözün doğrusu yenə xoşumuza gəldi. Sözün doğrusu yenə xoşumuza gəldi. İki məqamda durğu buraxılıb, nəzərə alaraq tün qarı hərflə yazılan sözlə bağlı doğru. İki məqamda əgər buraxılıbsa, o zaman söz birləşməsinin əsas tərəfidir. Söz birləşməsi olsa sözün doğrusu, virgül burada istifadə olunmaz. Cümlə üzvüdür. İki məqamda buraxılıbsa, söhbət modal sözlərdən gedir. Sözün doğrusu yenə xoşumuza gəldi. Bax bu formada. Sözün, yəni sənin sözün doğrusu yenə xoşuma gəldi. Danışanın ifadə etdiyi fikrə münasibət bildirən sözlər adlanır modal sözlər. Və iki durğu işarəsi buraxılıbsa, modalın hər iki tərəfində virgül qoyulmalıdır. Əgər modal söz cümlənin ortasında gəlirsə. Və modal sözdə cümlə üzvü ola bilməz. Söz birləşməsinin əsas tərəfi ola bilməz. Düzgün cavab olacaq C variantı. Danışanın ifadə etdiyi fikrə münasibət bildirir. Cümlə üzvləri ilə qramatik əlaqəyə girməz modal sözlər, bir də xitablar. Özündən əvvəlki sözlə birlikdə danışan ifadə etdiyi fikrə münasibət bildirir. Yox, burada elə bir xüsusiyyət yoxdur. Deməli, düzgün cavab C variantı. Test 5. Mürəkkəb isimlərdən birinin yazılış formasında dəyişiklik edilsə, mürəkkəb ad hesab oluna bilər. Mürəkkəb sözlər bitişik yazılıb bir vurğu altında deyilir. Mürəkkəb adları isə ayrı yazılır, şəkil olaraq söz birləşməsinə bənzəyir. Deməli, burada elə bir nümunə seçməliyik ki, ayrı-ayrı yazan zaman məna ifadə edə bilsin. Masa bəyi söz birləşməsinə bənzəyir. Mürəkkəb ad olmur. Mürəkkəb adın tərəfləri xüsusi isimlərdən ibarət olmalıdır. Gözəl göyçək bu heç olmaz. Gül, məxmər. Belə olmaz çıxırıq. Eşik ağası söz birləşməsinə bənzəyir çıxırıq. Gül, xanım. Ola bilər.
Gül xanım, hər iki tərəfinə xüsusi isim kimi düşünə bilərik. Ona görə düzgün cavab E variantı deyirik. Test 6. Düşüncəsizcəsinə sözündə üzərində rəqəm yazılmış hansı sayta aid fikir verilmişdir? Bu nümunə OTK'nın sınağındadır. Eyniyle buna bənzər bir test var idi. Deməli, burada üzərində rəqəm qoyulan saytlara baxmalıyıq. Üzərində rəqəm yazılan hansı sayta aid fikir verilib? Qapalıdır. Ü qapalıdır. E açıqdır. İki açıq olduğu üçün onda ikini çıxaq. İkini çıxaq. E də açıqdır. Onda dördü də çıxaq. Altı da E açıqdır. Altını da çıxaq. Söz düzəldici şəkilçinin tərkibindədir. Vurğusuz hecadadır. Düşüncəsizcəsinə. Casına zərf düzəldən şəkilçi vurğu qəbul etmir. Ona görə burada biz şəkilçi tərkibində deyirsə, casına şəkilçisinin tərkibində olan dördü çıxdığım üçün qalır bir də bir dənə i. Yəni, düzgün cavab D. 5. Bir də deyirəm, üzərində rəqəm yazılan saytlar təhlil etməli. Qapalı deyirmi? Ü qapalıdır, i qapalıdır, bir də yenə i qapalı. Nəticədə 1, 3, 5 qapalıdır. O zaman digərlərini çıxdım. Söz düzəldici şəkilçinin tərkibində söz düzəldici şəkilçi nə deməkdir? Leksik şəkilçi. Leksik şəkilçi burada casınadır. Casına şəkilçisi üstəlik deyir vurğusuz hecadadır. Casına şəkilçisi deyirsə o zaman yeni bir müvafiq olaraq götürürük. Test 7. Hansı sözləri həm eyni köklü, həm də eyni sözün müxtəlif forması kimi düşünmək olmaz? Eyni köklü sözlərin kökü eyni olmalıdır. Eyni sözün müxtəlif forması isə, yəni sözün kökü olaraq eynidir, amma qramatik şəkilçilərlə müxtəlif formalar qazanır. Baxaq. Düşünmək olmaz deyir. Kəsər, kəsir. Kəsər, sözün kəsəri, bir də var ki, bıçaq əlini kəsər. Sözün kəsərində burada kəsmək sözün kökünü, ər leksik, əlini bıçağa vurma kəsər, ar-ər qeyri-qəti gələcək zaman, qramatik şəkilçi, o zaman sözün müxtəlif forması kimi deyə bilərəm. Yataq, yatır. Ağı həm leksik, həm qramatik düşünə bilərəm. Irı həm leksik, həm qramatik düşünə bilərəm. Qramatik düşünürəmsə sözün müxtəlif forması, leksik düşünürəmsə eyni köklü. Çapar, çapacaq. Çapmaq feilindən çapar ismi, bir də var ki, ar qeyri-qəti gələcək zaman. Həm leksik, həm qramatik düşünə bildiyim üçün hər iki ifadəni müxtəlif forma və eyni köklü hesab edə bilərəm. Gələcək, gəlir. Yenə də acaq isim düzəldən, feildən, isim düzəldən leksik şəkilçi də düşünə bilərəm. Qəti gələcək zamanın şəkilçisi kimi də düşünə bilərəm. Qramatik şəkilçi kimi düşünürəmsə acaqla ırı sözün müxtəlif formasına aiddir. Leksik şəkilçi kimi düşünürəmsə yeni söz yarandığı üçün eyni kökdən əmələ gələn söz kimi qəbul edirəm. Amma keçmişlə keçid sözlərini leksik düşünə bilmirəm. Çünki keçmək feilindən keçmişmiş ancaq qramatik. Keçməkdən də keçid, deməli keçid, bunda qramatik düşünə bilmirəm, leksik. Burada uyğun gəlmir. Çünki burada ancaq qramatik və ancaq leksik. Amma digərlərin hər birini həm leksik, həm qramatik düşündüyüm üçün onlar leksik düşünəndə eyni köklü, qramatik düşünəndə isə şəkilçiləri sözün müxtəlif forması kimi deyə bilərəm. Deməli, düzgün cavab E variantı. Test 8. Hansı cümlədə sifət işlənməmişdir? Bu tip nümunə morfoloji təhlilə aiddir. Bu tip nümunələr işləyən zaman sözlərə tək-tək baxmaq lazımdır. Çünki cümlə içində baxanda sintaksik təhlillə morfoloji təhlili qarışdırmış oluruq. A bivəfa, bivəfa, bimürvət, nainsaf. Ön şəkilçili sözlər sifətdir. O zaman çıxdıq, burada var. Təzə necə? Çıxdıq. Şairlər yaratdığı sözdən qiymətli nə var? Şairlər yaratdığı qiymətli necə? Çıxdım. Ədalət nə? Həmişə nə zaman? Zəfər nə? Gətirmək fiil. Zülüm nə? Ailəm nə? Zərər nə? Gətirmək fiil. Deməli, D variantında tək-tək baxan zaman necə, nə cür, hansı suala cavab verin ifadə yoxdur. Burada sifət olmadığı üçün düzgün cavab D. Bəs E-də nə var? Niyə olmaz? Gənclik sifətdən yaranmış isim zaman nurlu necə? Parlaq necə,
Burada sifətdir. Ona görə çıxdıq. Test 9. Fikir hansı sözlə tamamlansa, cümlədə ismin iki müxtəlif halında düşünülə bilən söz işlənmiş olar. Məktəbimizdə maraqlı tədbirlər keçirilməlidir. Yenə adlıq düşünürəm. Maraqlı tədbirlər keçirmişdir. Yenə adlı halda düşünürəm. Məktəbimizdə maraqlı tədbirlər keçirdi. Keçirdi. Biri var, aha, bir bu cür düşünürəm. Çünki ır şəkilçisini həm leksik, həm də qramatik düşünə bilərəm. Əgər təhlil belə etsəm, baxaq, keçirdi sözünün ırını leksik götürsəm, keçmək, ır leksik, onda d başlanğıca qoşulduğu üçün olacaq keçmiş zaman. Məktəbimizdə maraqlı tədbirlər keçirdi. Yəni, o maraqlı tədbirləri keçirdi. Belə dediyim zaman qeyri-müəyyən təsirlik hal. Bir də var. Bizim məktəbimizdə hər zaman maraqlı tədbirlər keçirirdi. Belə deyəndə isə olur adlı hal. Deməli, ırı leksik düşünüb, bunu biz keçmiş zamanda deyiriksə, tədbirlər sözü olur qeyri-müəyyən təsirlik halda, tədbirlər sözü. Keçirdi şey, ırı qramatik düşünəndə isə, tədbirlər sözünü düşünürəm adlı halda. Deməli, düzgün cavab C variantıdır. Maraqlı tədbirlər keçirdilər. Onlar maraqlı tədbirləri keçirdilər. Qeyri-müəyyən təsirlik hal kimi düşünürəm. Maraqlı tədbirlər keçirəcəkdir. Yəni, maraqlı tədbirləri keçirəcəkdir. Qeyri-müəyyən təsirlik halda yenə də düşünə bilirəm. İki cür düşünmək olar deyirsə, düzgün cavab bəli C variantı. Test ona baxaq. Hansı sözdən sayın yeni məna növü yaradarkən leksik şəkilçi bir hərfini itirir? Hansı sözdən sayın yeni məna növünə yaradanda leksik şəkilçi bir hərfini itirir? 100, 100-cü, 10, 10-cu, çoxlu sözündən necə yaradıram çoxlu? Bu getdi. 7. Məsələn 7-ci olar. 7-ci bu formada olacaq. 7 7-ci şəklində yazılır. Deməli ıncı şəkilçisi saitini itirdi burada. Çünki sözün sonu onsuz da saitlə bitir. Burada leksik şəkilçi bu formada oldu. Düzgün cavab D variantı. Xeyli burada da olmur.